Salam əziz izləyicilərimiz, hər birinizi xoş gördük. Mən Əliyeva Lalə. Biz bugün sizinlə hidrogenin təbiətdə yayılması və alınması mövzusunun test tapşırıqlarının həllinə baxırıq. Öncəki videomuzda biz bunların həllini edə bilməmişdik. Ona görə də tapşırıqlarımızın həlli üçün bir ayrı video yerləşdirməyi planladım. Və gəlin vaxt itirmədən başlayaq. Birinci sualı, boşxanaları tamamlayan hidrogenin izotopları verilib. Ümumiyyətlə, biz bilirik ki, hidrogenin 3 izotopu var. Protium, deuterium və tritium. Azı ki, mən tritiumu heç çəkinmədən buraya qeyd edirəm. Və məndə çapda bir balaca yanlışlıq olub. Aha, bunu da burada qeyd edirəm. Aha, bitdi. Daha sonra baxırıq protonların və neytronların sayına, nüvəsinin tərkibinə. Gəlin, biz atom mövzusunu yadımıza salaq. A bərabər idi, yəni A kütlədədir, bərabər idi proton və neytronun cəminə. Əgər biz neytronu tapmaq istəyirdiksə, kütlədədindən çıxırdıq protonu, biz tapırdıq neytronu. Yox, əgər biz neytronu tapmaq istəyirdiksə, yenə də kütlədədindən, ədədindən çıxırdıq neytronu. Tapırdıq protonu və vaxt itirmədən baxaq sualımıza. Deməli, protiumda protonların sayını istəyir bizdən. Ümumiyyətlə, standart bir qayda olaraq biz bilirik ki, izotoplarda nə idi? Protonların sayı eyni idi. Lakin neytronların sayı nəzər salsaq. Baxın, protiumda neytronların sayı sıfırdır. Gəlin yoxlayaq, baxın. Kütlədədir, burada nədir? 1. 1-dən 1 çıxan zaman 0 qalır. Hansı ki, baxın, bir düsturaya əsasən. Biz aldıq 0. Daha sonra deuteriumda 2, bir kütlədə də 2-dir. 2-dən 1 çıxan zaman edir 1, neytronların sayı 1-dir. Baxın, üçüncünə 3-dən 1 çıxan zaman, yəni kütlədədindən 1 çıxırıq, qalır 2, neytronların sayı artıq 2-dir, bəllidir. Bitdi, bizim birinci sualımız bura qədər idi. Baxırıq ikinci sualımıza. Hidrogeni laboratoriyada hansı reaksiyalarla alırlar? Dəmirə, klorid və duru sulfat turşusu ilə təsir etdikdə gedən reaksiyaların təliklərini yazın. Gəlin yazaq. Ümumiyyətlə, biz bilirik ki, mövzumuzun içərisində belə bir gözəl cümləmiz var idi ki, laboratoriyada hidrogenin alınması suyun elektrik cərəyanının təsiri ilə parçalanmasından idi. Və gəlin o reaksiyanı sizinlə birlikdə yazaq. Suyun elektrik cərəyanının parçalanmasına baxırıq. Reaksiyaları yazan zaman mütləq şəkildə əmsallaşdırmaya fikir vermək lazımdır. Əmsalsız reaksiya tam sayılmır. Ona görə biz əmsallaşdırmanı mütləq şəkildə qeyd etməliyik. Daha sonra dəmirə, xlorid və duru sulfat turşusu ilə təsir etdikdə gedən reaksiyaların təliyini yazın. Gəlin yazaq. Yazdırıq dəmiri. Üzərinə xlorid turşusu gəlirik duru halda. Nə alınır? 2 valentli ferrit klor 2 üzərinə hidrogen. Bitdi. Əmsallaşdırmaq ehtiyacı var. Bəli, var. Daha sonra sulfat turşusu gəlirik dəmirin üzərinə, ferrimin üzərinə, gəlirik H2SO4. Duru şəkildə. Aha, nə alınır? Yenə də 2 valentli ferrim SO4 üzərinə gəlirik. Hidrogen. Əmsallaşdırmağa ehtiyac varmı? Baxırıq, xeyir yoxdur. Əmsallaşdırmağa ehtiyac yoxdur. Duru yazaq bura. Üzür istəyirəm. Bu niyə səhvlik oldu burada? Aha, bu şəkildə bizim reaksiyalarımız tamam göstərildi. Biz davam edirik 3-cü sualla. Mənim ən sevdiyim sual tiplərindəndir. Niyə? Çünki məsələdir. Baxırıq, 4 mol sink metalına gəlin hər veriləni qeyd edək və yazaq. Gəlin reaksiyamızı yazaq. Sink. Üzərinə nə gəlirik? Artıq miqdarda götürülmüş xlorid turşusu ilə təsir etdikdə neçə litr hidrogen və neçə qram sink xlorid alınır? Biz ən birinci yeni yadımıza salırıq ki, nə edirik? Reaksiyamızı yazırıq. Xlorid turşusu ilə təsir etdik buna. Nə alınır? Sink xlor 2 üzərinə hidrogen. Aha, əmsallaşdırma ehtiyacı var? Bəli, var. Burada yazıq 1-2. Deməli, nə edirdik? Əvvəlcə, bizə məsələnin şərtində verilənlərə baxırdıq. 4 mol sink. Yaxşı, bax, bu sink 4 moldur. Mən yazıram 4 mol sink. Aha. Xlor təsir etdikdə neçə litr hidrogen alınır? Aha, 4 mola neçə litr hidrogen alındığını mən bilmirəm. X litr yazıram.
Lakin əlimdə olan məlumatlara əsasən 1 mol sinkdə neçə litr hidrogen olduğunu mən bilirəm. 22,4 litr olduğunu mən bilirəm. Və nəticədə mən x hesablayıram. 4-ü vururam 22,4-ə edir 89,6 litr hidrogen. Bitti. Mən neçə litr hidrogen olduğunu artıq tapdım. Daha sonra bizdən neçə qram sink xlor 2 alınar deyir. Yenə də 4 mol sinkdən söhbət gedir. Yaxşı, bu zaman mən nə edirəm? Mən onun litrini tapdım. İndi isə qramını tapmaq istəyirəm. O zaman gəlin hesablayaq. Deməli, yenə də mən aşağıdan yenə yazım. Mən sizin üçün reaksiyanı bir daha yazım. Qarışıqlıq düşməsin. Aha, və mən əmsallaşdırıram bunu. Mənim üçün rahat olsun deyə. Aha, deməli, yenə də 4 mol sink olduğunu mən bilirdim. 4 mol sinkdə nə qədər sink xlor 2 var? Bilmirəm axı. Mən bilmirəm. X qram var. Amma bilirəm ki, 1 mol sinkdə nə qədər var? 136 qram var. Deyə bilərsiniz ki, 136-nı hardan aldıq? Sinklə xlor 2-ni nəyini hesabladım? Ayrını hesabladım. Yəni, baxın, sink 65-dir, xlor isə 35,5-dir. Aydın oldu. Lakin siz düşünməyin ki, 35,5-də iş bitmir. İndeksində 2 var. 2 vurulsun 35,5-dir. Aydın oldu. Və mən nə edirəm? X nəyə bərabərdir? 136-nı vururuq. 4-ə edir 544 qram. 544 qram. Deməli, sink xlor 2 alınıb bizim bu reaksiyamızdan. Aydın oldu mu? Və biz keçirik 4-cü sualımıza. 4-cü suala davam edirik. Şəkildə sual işarələrinin yerinə hansı maddələr olmalıdır deyə bizə sual verilir. Baxın, əvvəlcə mən onu demək istərdim ki, biz şəkildə nəyə görürük? Təbii ki, kip aparatını görürük. Kip aparatından nə üçün istifadə olunur? Təbii ki, hidrogeni almaq üçün istifadə olunur. Yaxşı. Hansı reaksiyalar zamanı alırıq biz bu hidrogeni kip aparatından? Bəzi metalların turşularla əsasən duru, xlorid və sulfat turşusundan istifadə edirik. Misal üçün mən elə yazmaq istəyirəm sinklə, misal üçün sinkin üzərinə mən xlorid turşusu gəlmək istəyirəm və alıram sink xlor 2 və hidrogen. Aha, və reaksiyamızı əmsallaşdırıram. Üzr istəyirəm, bu niyə belə oldu? Aha, mən bunu əmsallaşdırdım. İndi mən gördüyünüz bax, bu reaksiyanı kip aparatında yerlərini təyin edirəm. Baxın, mən onu da buraya yazıram. Buraya yazıram. H-xlor. Aha, burada nə olsun? Burada olsun sink. Aha, burada olsun sink xlor 2. Bəs yaxşı. Çıxan nədir? Hidrogen. Bitti. Baxın. Bir daha sizin üçün təkrar edirəm. Bizim metalımız, baxın, burada ilişir, qalır. Burada qalır. Bunun üzərinə biz duru xlorid turşusu əlavə edirik. Duru. Reaksiya getdi. Sink xlor 2 hidrogen nədir? Qaz şəklindədir axı. Ona görə hidrogen çıxdı. Bu qədər bəsit. Nəhayətində biz baxırıq 5-ci sualımıza. Boş xanaya uyğun müvafiq sözü yazın. Fəal metalların su ilə reaksiyasından nə alınır? Təbii ki, mən burada fəal metal götürməliyəm. Mənim üçün fəal metal, ən ideal metal natriumdur. Gəlin natriumla əvvəlcə suyu qarışdıraq. Aha. Və hidrogen. Sizə reaksiyanı əmsallaşdırmaq ehtiyacı var mı? Bəli, var. Aha. Daha sonra mən bəzi metalların duru turşularla reaksiyasından. Yaxşı, mən necə edim? Mən maqneziumu götürüm, maqneziumun üzərinə xlorid turşusu gəlim duru şəkildə. Yəni, bu standart bir qaydadır ki, duru turşularla reaksiyaya gedir. Nə alınır? Maqneziyum xlor 2 və hidrogen. Təbii ki, nə edirik? Yenə də əmsallaşdırırıq. Daha sonra... Üçüncüyə baxırıq, suyun sabit cərəyanının təsiri ilə H
parçalanmasından, təbii ki, bu hidrogenin ən ideal alınma reaksiyasıdır, laboratoriyada alınma reaksiyasıdır. Yəni, onu da buradan yazaq. Suyun elektrik cərəyanının təsirindən, parçalanmasından. Gəlin yazaq. Üzərinə oksigen. Aha, reaksiyamızı da əmsallaşdırdıq. İndi nədir? Alınır. Ümumi olan nədir reaksiyalarda? Baxın, birinci reaksiyamızda hidrogen ayrıldı. İkinci reaksiyamızdan da hidrogen ayrıldı. Üçüncü reaksiyamızdan da hidrogen ayrıldı. Deməli, qısaca olaraq mən buraya yazıram ki, hidrogen alınır. Ümumi ortaq bir cəhətini buraya yazmış oluram. Və bizim tapşırıqlarımızın həlli bura qədər idi. Ümid edirəm, hər şey aydın oldu. Əgər hər hansısa bir mövzuda çətinliyiniz qalırsa, hər hansısa bir tapşırığın həll edilməsində çətinliyiniz varsa, şərhlər bölməsində yaza bilərsiniz. Mən onların hər birini sizin üçün cavablandırmağa hazıram. Belə əziz izləyicilərimiz, əgər siz də kimyadan onlayn şəkildə ödənişli dərslərimizə qoşulmaq istəyirsinizsə, Feyz Tədris Mərkəzindən 055-527-5599 nömrəsinə zəng edərək qeydiyyatdan keçə bilərsiniz, qrupumuza qoşula bilərsiniz. İnstagramdan bizi altdan xətt Elm TV altdan xətt şəklində izləyə bilərsiniz və həmçinin Telegramdan Feyz Tədris Mərkəzi yazaraq bizim kanalımıza abunə ola bilərsiniz, kanalımıza qoşula bilərsiniz. Orada siz kimyada ödənişli sınavlarda və bir çox mövzuların, testlərin həllini öyrənmiş ola bilərsiniz. Sağ olun, hələlik.